Koronavirusun geniş yayılmağa başladığı ilk günlerde ülkede maska çatışmazlığı yaşandı. Hatta yadınızdadırsa bir çox şəxs elə Xaçmazlı dərzi də öz hesabına maska tikerek rayon sakinlerine payladı. Tədricən problem aradan qalxmağa başladı. Hatta maskadan əlavə bazara başqa qoruyucu vasitələr, məsələn, üz siperləri daxil olmağa başladı. Deyilənə görə bu siperlər qoruyuculuq qabiliyyətinə görə daha effektlidir. Növbəti süjetdə üz siperinin istehsal prosesini göstərəcəyik. Üz siperlerinin istehsalı ilk olarak dizayn prosesiyle başlayır. Belə ki, siperin esas hissesi kompüterde 3D dizayn programı vasitesiyle modelleştirilir. Daha sonra model çap için 3D printerlerine köçürülür. Üz siperlerinin hazırlanması için müxtəlif detallardan istifadə olunur. Bax, elə əlimdə gördüyümüz bu üz siperinin de hazırlanması için esas istifadə olunan bax, bu detaldır ki, 3D printer vasitəsilə 2 saat yarıma istehsal olunur. 3D printerdən çıxdıqdan sonra, yəni çap edildikdən sonra bunlara elastiki bağlar birləşdirilir, hansı ki bunun alın hissədə qalmasını təmin edir. Bunlar birləşdirildikdən sonra onlara qoruyucu hissə, yəni bu hissə hansı ki infeksiyadan yoluxma təhlükəsinin qarşısına alır, bu hissə qoruyucu hissə birləşdirilir. Qoruyucu şəffaf hissə də əsas hissəyə birləşdirildikdən sonra artıq üz siperi istifadə üçün hazır olur. Xam mal kimi, deməli tam ekoloji təmiz məhsullardır, hansı ki onun əsasını, xam malını şəkər qamışı təşkil edir və həmin o plastik kütlələr bioparçalanandır, yəni ətraf mühit üçün heç bir təsiri yoxdur. Hazırda müəssisədə 60 3D printeri var. Süni intellekt məhsulu olan bu vasitə ilə gündə 400-600 arası üz siperi istehsal etmək mümkündür. Hazır olan məhsul daha sonra infeksiya ilə birbaşa mübarizə sahəsində çalışan əməkdaşlara təqdim edilir. Pandemiyaya qarşı olaraq belə deyək, döyüşən bizim polislərimizdir, bizim həkimlərimizdir ki, onlar üçün xüsusi hazırlanıb bu proses və çox sevindici haldır ki, məhz Təhsil Nazirliyinin bir tələbə könülləri də Daxili İşlər Nazirliyinin hospitalına, Gömrük hospitalına məhz bu ləvazimatların paylanılmasında birbaşa iştirak edirlər. Üz siperlərinin əsas üstünlüyü üzün tamamilə qorunması, hava damcı yolu ilə keçən mikroblardan müdafiəsidir. Xüsusi özelliği isə ondan ibarətdir ki, plastik qoruyucu asanlıqla dəyişdirilə və istənilən qədər dezinfeksiya oluna bilər. Səbinə Qurban, Rizvan Əkbərli, ARB Xəbər.